Mən haqqım olanı, keçmişimi almaq üçün getmişdim. Buna görə sevgi bitmir. Zibilə qoyduğun gələcəkdə sevgi yoxdur. Bəlkə də olanlar indi-indi çatır könlə. Aldığı yaralar, çəkdiyi dərdlər insanı vəhşiləşdirir. Sən həyatıma sevgi axtarmısan. Röyanın kopyasını axtarsan. Sən onun gözlərini sevirsən. Hər qızda da onun yaşlı gözlərini axtarsan. Niyə Şahmar müəllimin oğlunun pul olmamalıdır? Denən ki, bankın səhvidir. O səhv eləyib. Yox. Mən tapşırmışam. Mən sizi incitmək istəmirəm, amma siz az qala Fərhada bugünə kimi suyu döfürüb verirsiniz. Amma yenə də siz özünüz bilərsiniz. Böyüsüzsüz. Narahat oldum. Şad xəbər denə mənə. Arazov qatara minməyib. Ata Ocağı, 24 sentyabr, saat 22-də, Xəzərdə.